xəbərlər buraxılışı efirdədir. Studiyada sizin üçün Leyla Əkbərova işləyir. Brüsseldə bugün NATO-Gürcüstan komissiyasının iclası keçirildi. Görüşü barış və vətəndaş bərabərliyi məsələlərində dövlət naziri Ketevan Sixalaşvili NATO-nun baş katibi ilə bərabər açdı. İclasda münaqişənin həll olması və barışıq məsələləri müzakirə olundu. Gürcüstan tərəfi yeni sülh təşəbbüsü ilə əlaqədar da söhbət etdi. Amerika Suriyaya Gürcüstanın işğal olmuş regionlarının azadlığının tanınması qadağasını aktivləşdirir. Dövlət Departamenti sanksiya siyasətinə Suriyanı da daxil etdi. Qadağalar bizim ölkən işğal olmuş regionlarının müstəqilliyini tanıyan ölkələr üçün aktivləşdi. Rəsmi bəyanatda qeyd olunur. Amerika Birləşmiş Ştatlarının büdcəsindən ayrılmış məbləğdən Amerika Birləşmiş Ştatlarının dövlət katibinin təyin edib vəsait komitəsinə Abxaziya və Cənubi Osetiya müstəqilliyini tanıyan və onlarla diplomatik əlaqə yaranan ölkələrin hesabatını təqdim etdiyi ölkələr istifadə edə bilməyəcəklər. Qeyd olunmuş aktlarla ayrılmış hər hansı maliyyə Rusiya tərəfindən Abxaziya və Cənubi Osetiyanın dəstəyi üçün istifadə oluna bilməz. Gürcüstanın Xarici İdarəsi məlumatında belə qeyd olunub. Rusiya işğalçıdır, Rusiya öldürür. Putinin fondu tərəfindən maliyyələşdirilmiş media foruma qarşı aksiya performans. Vera Palas mehmanxanasının yanında Milli Hərəkatın Gənclər Qanadının üzvləri və Vətəndaş Hərəkatının üzvləri idilər. Toplaşanlar Tbilisidə Rusiya nümayəndələrinin iştirakı ilə baş tutan media foruma etiraz edirlər və düşünürlər ki, tədbir Rus propagandasının təbliğatına imkan yaradır. Səssiz dialoq zamanı söhbət bizim ölkənin işğal olmuş əraziləri və Rusiyanın aqressiv siyasətinə toxundu. Məktəblərə yeni dərsliklər verildi. 1 və 4-cü siniflərə yenilənmiş kitabların verilmə prosesində Gürcüstanın Təhsil Naziri şagirdlərlə Tbilisinin 61-ci məktəbində iştirak etdi. Mikhail Betyashvilinin dediyinə əsasən, yeni tədris planına əsasən dərsliklər məzmun, vizual və texniki baxımdan yeniləndi. Onun bəyanatına görə kitablar Avropa standartları ilə nəşr olundu və çəkisi faktiki olaraq yarıya kimi azaldı. Avropalı Gürcüstan prezidentliyə namizədi Zugdidi-də dəstəkçilərlə görüşə avtobusla hərəkət edən seçki ofisi ilə getdi. David Pakradze onları seçki proqramının prioritetləri ilə tanış etdi. Prezidentliyə namizəd dəstəkçiləri ilə pensiya və sosial yardımın artmasından, məcburi köçkünlərin problemlərinin həllindən, iş üçün xaricə getmiş şəxslərə köməkdən və tələbələrin xaricdə təhsilini maliyyələşdirilməsindən danışdı. Sarp Gömrük məntəqəsində 3 nəfər yaralandı. Yaralanan şəxslərdən biri Gürcüstan və ikisi Türkiyə vətəndaşdır. Tikinti işləri ilə məşğul olan kişi və yaxınlıqda olan ana və uşağı yaralandı. Onlar təcili yardım briqadaları ilə tibbi müəssisəyə yerləşdirildilər. Yaralananların bədənlərindən müxtəlif tipli zədələr təyin olunub. Onlar arasında yüngül sınmalar da var. Yaralanmış şəxsin həyati təhlükəsi yoxdur. Smith ailəsinin cinayətində ittiham olunan şəxsin vəkili işdə yeni şərait haqqında danışır və diqqəti Malxaz Qobaurinin günahsız olduğuna yönəldir. Vasil Mamulaşvilinin bəyanatına əsasən bir neçə gün əvvəl mühafizə tərəfinə prokurorluq məhkəmə tibbi ekspertizanın ən yeni nəticəsini yolladı. Sənəddə qeyd olunur ki, Ryan Smithə silah vasitəsilə yanxından atəş açılıb. Nəticədə onun bədənində 3 yara izi var. Eləcə də onun bədənində güman ki, fiziki qarşıdurma nəticəsinə alınan bir neçə yara izi də var. Muambi Baş Prokurorluqla əlaqə saxladı İstintaq İdarəsinə bəyanat. Güman ki, bir az gecə ediləcək. Potidə baş vermiş partlayışa bir nəfər qurban getdi. 3 nəfər isə yaralandı. Onlar xəstəxanaya yerləşdirildilər. Pasientlərdən biri komatoz vəziyyətdədir. Öncəki məlumata əsasən, Nabadi rayonunda böyük ehtimalla əl qumbarası partladı. Maliyyə Nazirliyinin istintaq xidməti qızıl qaçaqmalçılığı faktını aşkarladı. İstintaqla təyin olundu ki, ittiham olunan şəxslər gömrük məntəqəsi sarpı keçərək, xüsusilə böyük miqdarda deklarizasiya olunmamış qızıl emalını gizli şəkildə gətirməyə çalışırdılar. İstintaq tədbirləri nəticəsində 1024 qram qızıl emal aşkar olundu. Onun ümumi gömrük qiyməti 57 min laridən çoxdur. İş üzrə istintaq Gürcüstan Cinayət Məcəlləsinin 214-cü maddəsinin 5-ci hissəsi ilə davam edir. 8 ildən 11 ilə kimi azadlıqdan məhrum etməyi nəzərdə tutur.
Batumi'də beynəlxalq musiqi festivalı davam edir. Dinləyici qarşısında dünyaca məşhur İrlandiyalı piyanoçu Barry Douglas çıxış etdi. Gürcüstanda ilk dəfə olan məşhur piyanist Shostakovichin fortepiano konserti ilə çıxış etdi. Orkestra Yunan dirijor Miron Mikhalidis dirijorluq edirdi. Batumi'də festival sentyabrın 12-sinə kimi davam edəcək. Sizlərə bu günlük çatdıracaqlarım bu qədər. Sağ olun, sağlıqla qalın.